yenicə ailə quran Sevdə Ələkbərzadə. Mən Sevdə Ələkbərzadə, ATV Magazində. Müğənninin sevinci, xoşbəxtliyi gözlərindən yağır. Böyük sevgi ilə olan bir şeydir, yəni başqa cür mənim həyatımda da ola bilməzdi. Onu da qeyd eləmək istəyirəm. Yenə bir ki, Azərbaycanda ən baş xəbər mənim toyum oldu və oradan çox adam da yazır və deyir ki, bu ilin toyudur, ilin toyudur, ilin toyudur və insanlar da çox bəyəndi, çox razı qaldı. Ötən həftə toy görüntülərini izlədiyimiz Sevda tezliklə yolunu Amerikadan salacaq. Orada da istəyirəm kariyeramı davam edeyim inşallah. Amerika, Amerika, Amerika. Amma bu gedişin tezliklə dönüşü də olacaq. Yo, bir dəfəlik köçmək fikrim yoxdur mənim. Çünki bura mənim vətənimdir, mən Azərbaycanı çox sevirəm. İndi isə keçək məşhurun ötən həftə söz verdiyi yepyeni klipinə. Ötən həftə Gürcüstanda çəkdirdiyi klipindən bəhs edən məşhur yeni klipini ilk dəfə ATV Magazində təqdim etdi. Mənim yeni klipim ekskluziv olaraq ATV Magazində. Bu çox məşhur bir əsərdir Azərbaycanda, Araz Barım. Mən bu əsəri Gürcü xoru ilə ifa eləmişəm, 30 nəfərdən ibarət olan xordur. Bir dənə də instrument yoxdur bu əsərdə, hamısı səslərdən ibarətdir. Bu klipi mən Gürcüstanda çəkdirdim, həm də Gürcü rejissoruna, Gabriel Razmadzi çəkib klipi. Ümumiyyətcə, Qafqaziyada ilk klipdir ki, bir planla çəkilib. Yəni, indiyənə kimi nə Azərbaycanda, nə də Gürcüstanda belə klip çəkilməmişdi. Sevda bu dəfəki klipi və ifası ilə də çox seçilir. Dünya hansı yerində mən onu göstərsəm, o standartlara uyğun olan bir klip olacaq. Əsəri və bu klipi mən yeni albumumdan, onu da açıqlayım ki, albumun adı intro olacaq. Yeni intro albumdan bir anons kimi vermək istəyirəm. İnşallah iyunun axırında albumun prezentasiyası olacaq. Ələkbərzadədən etiraf. Sən bir iş edirsənsə, çox, onun, əgər plankası çox hündürdürsə, sonra sənin etdiyin iş həmən o plankadan da hündür olmalıdır. Ona görə çətindir. Sən nəyin əməlisən ki, digər işindən də bu yaxşı olsun, o bir işindən də yaxşı olsun. Həmkarlarının bir klipə, bir mahnıya layihə dediyi bir zamanda... Mən bir mahnı ilə bir klipə layihə deyə bilmərəm. İndi Araz Barını mən bir layihə kimi də təqdim edə bilərdim. Sadəcə bir əsər, bir klip. Amma inanın ki, bax, belə layihələr bir layihənin içində 10 dənədir. Bir albumun içində də. Yəni, bütün həm albom, həm klip, nə bilim, yeni yanaşma, yeni aranjman, yeni ifa, yeni mix, bunlar hamısı birlikdə bir layihədir mənim üçün. Onun bu açıqlamaları növbəti qalmaqalın təməlini qoydu. Hər mahnı ilə klipə mən şəxsən mən layihə deyə bilmərəm. Mən ümumiyyətcə heç kimi təkrarlamağı sevmirəm və ən əsası da özüm-özümü təkrarlamağı sevmirəm. Düzdür, nə vaxt sən indi adi pop musikisi mən yazıb efirə verəndə bu aydın məsələdir də. Radio vasitəsilə ki, hansısa standartlara, uyğun pop standartlarına bu adi bir şeydir. Yəni,
bunun üzerinde çok da çalışmak yani mənasız bir şey.